kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Xalq artisti Könül Xasiyeva bundan sonra pedagog kimi fəaliyyət göstərəcək. Az xəbər verir ki, xanəndə olmaq istəyənlər Xasiyevanın onlayn dərslərinə qoşulacaq oktyabrın 1-dən onlayn muğam dərslərinə başlayaraq. Yaş fərqi olmadan tələbəm olmaq istəyənlərə dərs açıqdır. Dərslərin həftədə neçə dəfə neçə saat kollektiv və ya fərdi şəkildə keçirilməsi sizin imkanınıza görə qurulacaq.